Ben de ilk önce televizyon karşısında eleşen bütün tamaşaçılarımızı salamlıyorum. Sizi salamlıyorum. Çok sağ olun ki davet elədiniz verilişimizə. Ben de birinci dəfədir ki, belə bir yani səhnədə çıxış eləyirdim, büyük bir səhnədə. Yani təəssüratlarım çok güzeldi. Bak, misal üçün ilk adımlarınızı atırdınız ve birdenbire deyildi ki, festivalda siz de iştirak edeceksiniz. Yani təəccübləndiniz, qorxdunuz mu, yoxsa necə? Yani, qorxu yox, yani əslində fərəh hissi keçirdik bundan. Ancaq çox həyəcanlıydıq, birinci dəfə idi. Səhnəyə çıxandan sonra biraz həyəcanımız getdi. Ancaq yenə də həyəcanlıydıq və çox gözəl qarşıladılar bizi oradan. Yəni, bu qədər belə. Ceyhun istərdi danışsın. Misal üçün, baş roldu, yəni baş rolu oynayıb və ifaçısıdır və ümumiyyətlə, baş rolun ifaçısı daha çox gözə görünür də, belə deyək. Çünki, belə deyək də, əsərin qəhrəmanı olur. Belə başlayır, belə deyək də, səhnə ondan başlayır, ondan bitir. Bəli, ondan bitir. Buyurun, sizin necə? Yəni, bu, belə deyək də, yükü öz üzərinizə götürmək, bir çətinlik yaratmadı ki, sizə qorxmadınız mı, çəkinmədiniz mi? Buyurun, təəssüratlarınızı bilin. Mən də ilk növbədə hər birinizi salamlayıram, sabahınız xeyir olsun deyirəm. Ekran arxasında əyləşən bütün insanları salamlayıram, sabahınız xeyir olsun deyirəm. Xeyr, qorxmadım, ancaq baş rolun ifaçısı mən olduğumda çox həyəcanlanırdım. Birinci dəfə idi, səhnəyə çıxırdım, bəli. Hətta səhnədə böyük sənətkarlar oturmuşdular. Çox gözəl, yüksək keçdi festivalımız, çox gözəl. Bu, misal üçün, digər dram teatrlar da orada var idi, təbii ki, festivalda iştirak elərdi. Hansı dram teatrın iştirakı sizi daha çox, belə deyim də, təəccübləndirdi və yadda qaldı orada? Misal üçün, hansı, bəlkə də bunu alqışlardan da bilmək olardı, bəlkə də, nə bilim, insanlardan soruşanda, haradasa hansısa bir fikri yürüdəndə, istərsəməz insanda bir təəssürat yaranardı mələ gəl. Bilirsiniz, tamaşaya o vaxt qiymət verilir ki, tamaşaçı zaldan getmir. Aktyor üçün ən dəhşətli hadisə tamaşaçının onun oynadığı rol vaxtı zalı tərk eləməsidir. Amma yenə deyirəm, Mingəçevir teatrı haqqında çox fərəhlə demək olar ki, heç kəs zalı tərk eləmədi və antrakt vaxtı, cəmaat vaxtından tez zala daxil oldu ki, tamaşanın ardına baxsınlar. Ümumiyyətlə, bir şeyə təəssüflənirəm ki, yəni bizim uşaqlar çox az tamaşaya baxdılar. Yəni bir dənə Rus teatrının tamaşasına baxdılar. Mirzə Fətəli Axundov, Lənkəran xanı vəziri. İndi yəqin ki, onlar o tamaşaya baxıb öz təəssüratlarını deyə bilərlər ki, o tamaşa necə təsir başladı bunlara. Bəs festivaldan sonra öz aktyorlarınızdan daha hansı nailiyyətləri gözləyirsiniz? Yəni bir rəhbər kimi? Yəni aktyorlardan hələ bizdə davam eləyir. Hələ biz yeni aktyor nəsli yetişməsi üçün bəli başdan sizin efir vasitəsilə demək istəyirəm. Gənclər, aktrisa, aktyor işləmək istəyənlər sentyabrın 1-nə qədər Mingəçevir Dövlət Dram Teatrına müraciət edə bilərlər. Yəni bizim qapımız yaradıcı gənclər üçün həmişə açıqdır. Bax, elə Əsən müəllim, gələk əsas məsələlərdən birinə. İndi maraq get-gedə artmaqdadır, yəni teatra, tamaşalara olan maraq. Siz hansı kriteriyalara görə belə deyək, aktyoru və yaxud aktrisanı seçirsiniz? Yəni, teatra gələn şəxs necə olmalıdır? Hansı kriteriyalar onda cəmələndir? Təbii ki, ilk növbədə səhnə görünüşü. Çox gözəl olmalıdır, hündür boy olmalıdır, gözəl danışıq qabiliyyətinə malik olmalıdır. Bir də ki, yüksək nizam intizamı gözləməlidir. Bir də, misal üçün, bu ola bilməz ki, rolla bağlı olsun. Misal üçün, siz hündür boy dediniz. Misal, balaca boy insan ola bilər, amma sırf o əsərin, əsərdə hansısa bir rolu, obrazı? Yox, təbii ki, balaca boyun da öz yeri var. Balaca boyun da öz yeri var. Amma əsasını təşkil edən hamısı aktör. Yəni, daha çox vizual yəni görünüşdə. Aktör dəndə biz necə təsəvvür edirik? Uca boy, enli kürək. Yəni, cəlb edici olmalıdır. Cəlb edici, bəli. Çünki ona tamaşaçı baxır. Tamaşaçı məsələ xarici yani, görünüşə... Üzürsən, tamaşaçı əyri-üyri adamı səhnədə görəndə necə ola bilər? Ona görə hər şey yüksək səviyyədə olmalıdır. Səhnə özü insanlardan bir metr yuxarıda durur. O insanlara mədəniyyət taşıyır. İnsanlara elə bil ki, onların ürəklərinə girib çıxırlar. Hər bir tamaşaçı o teatra gedəndə mütləq özünü orada görməlidir. Əgər özünü orada görmürsə deməli, o teatr deyil. Hələ özü üçün bir şey aparıb gedir orada. Həsən müəllim, bax, istərdik ki, bu məqamada toxunaq, orada görkəmli şəxslər də var idi, hansı ki, onlar da münasibət bildirdilər. Hansı görkəmli şəxslər idi onlar? Deməli, festivalda belə bir şey, festivalın deməli, təşkilat komitəsi var idi, bir də festivalın fəxri qonaqları.
fəxri qonaqlardan adları çəkə bilərəm. Azər Paşa Neymətov, xalq artisti professor. Məryəm Əlizadə, deməli, sənətşünaslıq doktoru, professor. Amalya Pənahova, xalq artisti. Sonra Əlqismət Lalayev, Musiqili Komediya Teatrının direktoru, yazıcı, dramaturq Ələmirli və digər adamlar, insanlar. Bəs, ümumiyyətlə, bir profesional kimi onları qanə etdi mi bu festival? Çox sağ olun ki, bəli, başdan sizə də minnətdarım, sizin şəxsən İqbal mənimə minnətdarım ki, sizin deməli, yaracı bir qrup bizimlə getmişdi və onlar çox yaxşı görüntülər qeyd aldılar. Ümid verirəm ki, yəqin o... Bir neçə dəqiqədən sonra baxacaq həmin görüntülərə. Bax, orada bütün müsahibələr var. Hətta orada yəqin Mingəçevir teatr haqqında da fikir söyləyiblər, bilmirəm, indi orasını bilmirəm. Amma bir dənə onu deyə bilərəm ki, həqiqətən bugün Mingəçevirlilər, yəni əhalisi artıq hiss eləsinlər ki, onların Mingəçevir dövlət dram teatrı var. Ümumiyyətlə, teatr yaşamaqda davam eləyir. Bəli. Yaşamaqda davam. Çox gözəl. Elə sözü uzatmadan istərdik ki, elə sujetə keçid alaq. Festivalla bağlı hörmətli tamaşaçılarımız təbii ki, El televiziyası da bu festivalda oldu və görək hansı maraqlı məqamlar var. Diqqət ekrana və sırada sujetimizdir. Azərbaycan teatrı 2009-2019-cu illərdə dövlət proqramına əsasən 2009-cu ildən başlayaraq hər iki ildən bir ölkəmizdə fəaliyyət göstərən teatrlar arasında Respublika festivalı keçirilir. İlk dəfə Gəncədə keçirilən festivalda Respublikanın 27 dövlət teatrından 14 iştirak edib. Artıq ikinci dəfədir ki, Mədəniyyət və Turizm Nazirliyi ölkəmizdə yeni teatr adlı Respublika festivalı keçirir. İlk dəfə 2009-cu ildə keçirilən festivala bu dəfə iyunun 21-dən 27-sinə dək Lənkəran ev sahibliyi edir. Azərbaycanın dövlət müstəqilliyini bərpa etməsinin 20-ci il dönümünə həsr olunan bu dəfəki festivalda 12 dövlət teatrı, Lənkəran Dövlət Dram Teatrı, Dövlət Akademik Milli Dram Teatrı, Dövlət Rus Dram Teatrı, Musiqili Komediya Teatrı, Gənc Tamaşaçılar Teatrı, Mingəçevir Dövlət Dram Teatrı, Sumqayıt Dövlət Musiqili Dram Teatrı, Yux Teatrı, Şuşa Dövlət Musiqili Dram Teatrı, İrəvan Dövlət Dram Teatrı, Pantomima Teatrı, Gəncə Dövlət Dram Teatrı və Bakı Bələdiyyə Teatrı iştirak edir. Festivalın açılışı iyunun 21-i saat 12-də Lənkəran Dövlət Dram Teatrının qarşısında oldu. Sonra iştirakçılar Lənkəran Dövlət Dram Teatrının foyesində Milli Teatr tarixindən bəhs edən sərgiyə tamaşa etdilər. Sərginin təşkilatçısı Dövlət Teatr Muzeyidir. Festivalın rəsmi açılışından sonra Lənkəran Dram Teatrı ev sahibi kimi festivalın proqramına uyğun olaraq repertuarından maraqlı bir tamaşanı Qriqori Qorin Herostratı Unudun tamaşasını nümayiş etdirdi. Həmin gün saat 19:00-da isə Azərbaycan Dövlət Dram Teatrı Mirzə Fətəli Axundzadənin Sərgüzəşti Vəziri Xani Lənkəran tamaşasını sərgilədi. Tamaşanın yeni üslubda təqdim olunması izləyənlərin marağına səbəb oldu. Yeni teatr 2-ci Respublika Festivalının Lənkəranda keçirilməsi, biz teatr sevərlər də çox sevinir ki, paytaxtda izləyə bilmədiyimiz tamaşaları Lənkəranda, Cənim Mirbaz, Xan Lənkəranda izləyirik. Və bugün Səməd Vuğun adına Rus Dövlət Dram Teatrı Sərgüzəşt Vəziri Xan Lənkəran tamaşasını göstərir. Çox sevinir, çox klas göstərdilər, var olsunlar. Sözsüz ki, regionlarda belə tamaşaların tez-tez olmağı bizi də sevindirir. Yəni, imkanlar olmur ki, teatr və mərkəzdə gedib seyir eləyə. Burada isə ayrı-ayrı teatrların, Respublikada fəaliyyət göstərən teatrların bölgələrdə fəaliyyət göstərməsi, tamaşalar göstərməsi əlbəttə biz teatr sevərləri sevindirir. Bu tamaşa artıq 11 ildən çoxdur ki, bunun ömrü var, həyatı var və 11 ildə çox dəyişikliklər olub. Yəni ki, gələnlər də olub, gedənlər də olub, dəyişikliklər də olub. 4-5 nəfərdən başqa, mən də onların içində daxil olaraq, birinci gündən bugünə qədər maşallah olsun ki, bu tamaşaların içindəyim. Və hər dəfə tamaşaçılar tərəfindən xoş rəqabət qazanım. Yəni ki, hər dəfə biz baxılıb, alqışlara layiq olub və baxımlı tamaşa olduğu üçün bu repertuarımızdan çıxmır. Bələncinin tamaşaları adətən uzun ömürlü deyirlər. Bu tamaşa Rusiyanın bir neçə şəhərlərində demək olar ki, həmişə birinci yeri qazanıb. Çünki Mirzə Fətəli
Axundovu həmin bu janrda onu yazdığı kimi, məsələn, ruslara mən hətta belə deyərdim ki, bu səviyyədə çatdırmamışdılar. Ona görə Rusiyanın bir neçə şəhərlərində həmişə birinci yeri qazandı, həmişə bu tamaşa haqda çoxlu yazdılar. İndi də ki, mən çox sevinirəm ki, 13 ildir artıq bu tamaşa oynanır. Hələ get-gedə elə bil ki, hər dəfə birinci dəfə oynanır. Yəni, gücünü itirməyibdi. İyunun 22-sində festivalın ikinci günü Mingəçevir Dövlət Dram Teatrı quruluşçu rejissoru Bəhram Osmanov olan Nodar Dumbadzenin Mən, Nənəm, İliko və İlaryon tamaşasını nümayiş etdirdi. Salam! Hoş gördünüz, insanlar! Mənim adım Zulikodur. Bura mənim kəndim. Bu kənd, Quriyadayım gözəl. Və xüsur kərkən, adamlar mehriban, səmimi, və zarafatçıldılar. Bu kətdə mən, nənəm, İliko, İlaryon, bir də itim, burada yaşayım. Teatr kollektiv sənətdir. Bəli, bu sənəti böyük əzmkarlıq və istedadla Mingəçevir Dövlət Dram Teatrının kollektivi, başda teatrın direktoru, əməkdar mədəniyyət işçisi Həsən Həsənov olmaqla nümayiş etdirdi. Artıq məlumdur ki, bu festival yəni ikinci dəfədir keçirilir. İlk dəfə 2 il bundan qabaq Gəncədə keçirilir bu festival, yeni teatr festivalı. Artıq bu ikinci dəfədir. Təbii ki, mən ilk dəfə artıq 8-ə yaxındır ki, mən Mingəçevir teatrına direktor təyin olmuşam və ilk dəfədir ki, kollektivim mən bu festivala gətirdim. Özü də çox fəxrlə mən Mingəçevirə qayıdıram. O mənada ki, kollektiv çox gözəl çıxış elədi. Əksəriyyəti gənclərdir bu kollektivin. Hamısı ilk dəfədir səhnəyə çıxırlar. İlk dəfədir ki, belə klassik əsərdə oynayırlar və ilk dəfədir ki, Mingəçevir teatrı haqqında məhz hesabatı bu gənclər verir. Ona görə mən kollektivə çox dərin minnətdarlığımı bildirirəm və ümidvaram ki, 2 ildən sonra bu festival Mingəçevir şəhərində keçiriləcək. Çünki yeni binamız olacaq, yeni avadanlıqlar və hər bir teatr kollektivinin arzusu olacaq ki, bəli, bu festivalda, yəni Mingəçevirdə keçiriləcək festivalda yaxından iştirak edəsək. Tamaşa bütövlükdə izləyənlərə xoş, unudulmaz anlar bəxş etdi. Hətta onların gürültülü alqışları bütün yaradıcı kollektivi kövrəltdi. Tamaşada müxtəlif obrazlar canlandıran aktyor Ceyhun Əhmədovun, əməkdar aktrisa Elmira Yaqubovanın, əməkdar artist Akif Mirabovun, aktyor Şıxı Yaqubovun, aktrisa Afət Əliyevanın və başqalarının canlandırdığı obrazlar Mingəçevir Dövlət Dram Teatrının yeni, işıqlı gələcəyindən xəbər verir. Bugün bizim Lənkəran şəhərində festivalımız keçirildi. Çox gözəl alqışlarla sona yetdi, çox gözəl. Çox uğurlu keçdi. Hamınız öz minnətdarlığımı bildirirəm. Mingəçevir Dövlət Teatrının baş rejissoru Günay xanıma və oranın direktoru Həsən müəllimə, Bəhram müəllimə öz minnətdarlığımızı bildirir. Əzizlərə çox olubdur. Çox sağ olun. Hər birinizə sağ olun deyirəm. Çox sağ olun. Mən bütün gənclərimizi, teatrın bütün yaradıcı heyətini, aqsaqqal yoldaşlarımızı, ömürlərini, həyatlarını bu teatra qurban verən yoldaşları, fədailəri, Akif müəllimi, Şıx müəllimi və bütün gəncləri təbrik edirəm. Bizim estafeti davam etdirsinlər, uğurlar diləyirəm hər birinə. Festivalın keçirilməsinin əsas məqsədi regionlarda mədəniyyətin daha da inkişaf etməsinə təkan vermək. Regionlarda fəaliyyət göstərən teatrların fəaliyyətini bu festival vasitəsilə nümayiş etdirmək, teatrlar arasında yaradıcılıq əlaqələrini möhkəmləndirmək, sənət mübadiləsinə şərait yaratmaq. Eyni zamanda regionda yaşayan və başqa teatrların tamaşalarını izləməyə imkanı olmayan tamaşaçılara, tamaşalara baxmaq imkanı yaratmaqdır. Yeni Teatr Respublika Festivalı iyun ayının 27-sində Azərbaycan Dövlət Akademik Dram Teatrının səhnələşdirdiyi Hüseynbala Mirələmovun Xəcalət tamaşası ilə yekunlaşacaq. Bax belə, sujeti də izlədi hörmət tamaşaçılarımız festivalla bağlı. Hər halda özünüz də gördünüz, doğrudan da bu Mingəçevir Dram Teatrının böyük bir uğurudur, mənə gəlir. Doğrudan da orada olan alqışlar, orada olan münasibət, eyni zamanda elə aktyor və aktrisa kollektivinin bir yerdə bu sevinci bölüşməsi doğrudan da çox maraqlı məqamlardan biri idi.
Həsən müəllim, doğrudan da belə festivalların çox olması mənə gəlir ki, lazımdır. İnşallah növbəti festival çox güman ki, Mingəçevirdə olacaq. Yox, artıq təbii olan şeydir ki, 2 ildən sonra bu festival yəni bizdə yeni binanın təhvil verilməsi ilə əlaqədar. Eyni zamanda artıq bir çox teatrlara məlumdur ki, Mingəçevirin çox gözəl teatr binası var və hamısı ümidvarlıqla gözləyirlər ki, bu teatrın binasında məhz Mingəçevirlərə öz tamaşalarını təqdim eləsinlər. İnşallah açılış nə vaxtdır bu təmir? Açılış belə götürsə, biz mövsümü ümumiyyətlə açacağıq sentyabrın 17-sində. Yəni binamız hazır oldu, olmadı, yəni o amma mövsüm sentyabrın 17-si açılır. Bu ilin sonuna qədər bizim 2 dənə dövlət sifarişindən olan əsərlərimiz var. Onlar hazırlanmalıdır. Bir dənə uşaqlar üçün nəzərdə götürüb Göyçək Fatma tamaşası hazırlanmalıdır. Və eyni zamanda Teatr Xadimlər İttifaqı artıq bizə məktub göndərib. 2 nəfərlik tamaşa, yəni bu festivaldır. Burada artıq nominasiya var. Ən yaxşı aktör oyunu, ən yaxşı deməli, kişi rolu. Yəni artıq biz buna hazırlaşırıq. Bu hər halda aktyorları, aktrisalar bir qədər həvəsləndirəcək. Təbii həvəsləndirir. Artıq oxuyublarında yəqin yayda hər kəs öz üzərində işləyəcək ki, məsələn biz artıq noyabrın 15-nə qədər onlar məlumatı verməliyik. Məsələn hansı əsərlə, hansı janrla biz gedirik. Sonra ilin sonuna qədər yəni işlərimiz çoxdur. Yəni bu təkcə bu festival yox. Ümumiyyətlə, mən istəyirəm ki, Mingəçeviri biraz Azərbaycandan kənarlarda çıxardım. Kənarda olan teatr festivalında iştirakını təmin edeyim. Və binaya köçdükdən sonra yəqin ki, bunun üçün ciddi iş aparacaq. Yəni, Azərbaycandan kənarda o festivalarda iştirak eləmək üçün. Eyni zamanda bu həm Mingəçevir teatrının inkişafı üçün, həm də gənclərin inkişafı üçün, yəni gənclərə bir örnək olacaq. Məsələn, haradasa başqa bir yerdə, başqa xalqın tamaşasına baxmaq, başqa dildə tamaşanı dinləmək, onların oyun tərzinə baxmaq, nə isə onlardan götürmək. Onların ənənəsi bəli, başqadır. Yəni bir məktəbdir. Onu da yadımdan çıxdı, onu da bildirmək istəyirəm ki, sentyabrın birindən artıq bizdə teatr studiya fəaliyyətə başlayır. Yəni 2 il orada oxuyandan sonra onlar artıq Mingəçevir Dövlət Dram Teatrında qalıb işləyə bilərlər.